Pandemiya dövründə mobil bankçılıqdan istifadə meyilləri gücləndi. Belə ki, əgər əvvəl müştərilər əməliyyatlar üçün filiallara yaxınlaşırdısa, hazırda bütün prosesləri bir telefonla həll etmək mümkündür. Mobil bankçılığın çox üstünlükləri var. Bunlardan ən başlıcası bank xidmətlərindən istifadədə zaman və məkan fərqinin olmamasıdır. Ümumiyyətlə, belə bir gözlənti var ki, pandemiya bitəndən sonra insanlar bir sıra texnologiyalardan, texnoloji məhsullardan daha geniş şəkildə faydalanacaqlar. Çünki pandemiya dövründə bu texnoloji məhsulların üstünlüyünü insanlar daha aydın şəkildə görməyə başladılar. Bunlardan biri də mobil bankçılıq həlləri idi. Mobil bankçılıq ümumiyyətlə bütün dünyada bugün genişlənən müasir bankçılıq texnologiyalarından biridir. İnsanlar artıq öz vaxtlarının onlar üçün nə qədər dəyərli olduğunu təbii ki, bilirlər və banka gəlmədən, məsafədən bir çox bank xidmətləri və məhsullarından məhz mobil telefonları vasitəsilə istifadə etməyə faydalanmağa həvəslidirlər. Mobil bankçılıqla müştərilər yeni kart sifariş edə, əməliyyatların tarixçəsinə baxa, həmçinin hesablarla bağlı bütün əməliyyatları həyata keçirə bilirlər. Bundan başqa, kredit ödənişlərini və müraciətləri də reallaşdırmaq mümkündür. Mobil bankçılıq həlli vasitəsilə bir çox ödənişləri həyata keçirmək olur. Məsələn, kommunal ödənişlər, televiziya, stasionar və mobil telefonlar, ipoteka ödənişləri, dövlət vergi və s. ödənişlərin həyata keçirilməsi bir neçə səhifəni keçərək tez bir formada, təhlükəsiz formada həyata keçirilə bilir. Qeyd edək ki, mobil əlavələrə qoşulmaq, ondan istifadə ödənişsizdir və təhlükəsizliyin təmini üçün ötürülən məlumatlar şifrələnir. Səkinə Hacıyeva, Elxan Novruzov, Təli Səhər.